Bizdə rəqamlaşma olan izləyiciləri möhtəşəm bir mənzillə qarşınızdayıq. Mənzilimiz Nərmanov rayonunda Heydər Əliyev mərkəzi yaxınlığında yerləşir. Qanuni 3 otaqlı, kiçik ölçülü, amma 3 otaqlı, sənədi çıxarış olan və ideal binada, ideal ərazidə yerləşim olan bir mənzil təqdim edəcəm sizə. Bir daha qeyd edirəm, mənzilimizin sənədi çıxarışdır, yəni qutsa və 98 kvadrat ölçülü, 99 kvadrat ölçülü qanuni çotaqlı bir mənzil təqdim edirik. Mənzilimiz premium bir binanın, belə deyək, Heydər Əliyev mərkəzi yaxınlığında Qarabağ küçəsində premium bir binada yerləşir. 12 mərtəbəli binanın 3-cü mərtəbəsindədir. Giriş qapınızı yönməkdəsiniz. Giriş qapısına girən kimi mənzilin sanuzeli qarşılayır bizi. Burada belə bir dresuar güzgü və kiçik ölçülü bir şkafdan istifadə edilib. Burada mənzilin mətbəxi yerləşir. Daha sonra belə bir gömmə qarderobdan istifadə edilib divar boyu. Burada isə 2 ədəd yataq otağı yerləşməkdədir. Bu uşaq otağı kimi, bu isə əsas yataq otağı kimi tərtib edilib və qonaq otağı ilə koridorun arası açılıb. Burada da mənzilin qonaq otağı yerləşir. Bütün otaqların giriş və çıxışı ayrıcadır. Hamısı da birinci işıqlar işıqlanır. Hamısının ayrıca pəncərəsi var. Çıxarışda da qeyd edilən otaq sayı məhz 3 otaqdır. İlk qonaq otağından başladım. Mənzildə tam olaraq əşya və texnika, hər şey quraşdırılmış vəziyyətdədir. Sadəcə şəxsi əşyalarınızı yerləşdirib yaşamaq qalıb. Olduqca da keyfiyyətli və zövqlü təmiri var. Döşəmə boyu əla növ parketdən istifadə edilib və yolka şəklində vurulub bu parketlər. Evin ümumi tərzi, neoklassik tərzi var. Biraz da modern üslubla neoklassik qarışdırılıb. Əla da görüntü çıxarılıb ortaya. Qonaq otağında belə deyək, həm boyalardan, həm də divar kağızlarından istifadə edilib. Sağ divar tövlükdə lepka işləmə və boya. Bu çıxıntı hissələr isə divar kağızı ilə üzlənib, twistinin arxası lepka işləmə, alt hissədə mebel quraşma edilib, 6 nəfərlik bir yemək masası yerləşdirilib, açılan bir masadır bu, 8 nəfərlik ölçüyə qədər açıb genişlədə bilərsiniz. Belə bir divan dəsti, kifayət qədər keyfiyyətli və gözəl görüntüsü olan bir divan dəsti də yerləşdirilib və TV-yə qədər hər şey quraşdırılmış vəziyyətdədir. 2 balkon var mənzildə. Balkonlardan biri məhz bu balkondur. Qonaq otağından daxil ola bilirsiniz. Digər balkona isə mətbəxdən daxil olmaq olur. O texnika balkonudur. Oranı da təqdim edəcəm sizə. Belə, gördüyünüz kimi qonaq otağı tam əşya ilə döşənilib. Tavan işıqlanmada həm lüstur, həm modern reyslərdən istifadə edilib, həm də modern spotlardan istifadə edilib gördüyünüz kimi işıqlanmada. Olduqca zövqlü görüntü çıxarılıb ortaya, belə bir kitablıq yığılıb burada, şüşə qapaqlarla, gizli işıqlar işlənib, olduqca da gözəl görüntü verib. Qonaq otağı və koridorun ara kəsməsinə çox gözəl yaraşıb, əla tablolardan, zövqlü tablolardan istifadə edilib. İndi isə yataq otaqlarına keçməzdən öncə mənzilin mətbəxi ilə tanış edeyim sizi. Bu ölçüdə qanuni 3 otaqlı, tam 3 otaqlı mənzil tapmaq çətin məsələdir. Mənzilin olduqca da ideal qiyməti var. Təzili dəyərindən ucuz qiymətə tam əşyalı satılır. Koridor qoyur, döşəmədəki qranitlər mətbəxtə də damil etdirilib. İsti döşəmədir burada. Və mətbəxtə bir 2 nəfərli yemək masası. 3 nəfərliyə də çıxara bilərsiniz bunu. Və tam boy bir mətbəx mebeli yığılıb. Membran panellərdən istifadə edilib və mətbəx mebelinə aid bütün elektrotexnika quraşdırılmış vəziyyətdədir. Moyka burada yerləşdirilib, qaz və gizli aspiratordan istifadə edilib. Soyuducuya qədər indizit markalı bir soyuducu yerləşdirilib və mətbəxin TV yerləşimi burada nəzərə alınmış vəziyyətdədir. Bütün otaqlarda kondisioner çıxışları təmin edilib. İkinci balkon məhz buradadır. Buradan binanın həyət yanı sahəsinə baxışı var mənzilin. Olduqca gözəl həyət yanı sahəsi var. Oranı da təqdim edeyim sizə. Uşaq meydançası, 2 mərtəbəli yeraltı avtoparkingi, kifayət qədər tanınan premium binalardan biridir. İndi isə mənzilin yataq otaqları ilə tanış edeyim sizi. 2 yataq otağı var, hər ikisi olduqca geniş və tam olaraq əşya yerləşdirilmiş otaqlardır. Əsas yataq otağından başladım. Burada da yenə yataq otağına uyğun olaraq yataq dəsti, ikili bir yataq dəsti komodlarına qədər quraşdırılmış vəziyyətdə və belə bir böyük ölçülü qarderobdan istifadə edilib. Yatağın TV yerləşimi burada nəzərə alınıb, yataq dəsti ilə tam üzbəyüz və əlavə olaraq yenə qarderob və yaxud make-up yerləşdirmək üçün bir yeriniz var burada, o da nəzərə alınıb. Mənzildə ümumiyyətlə bütün otaqlarda əşya planlaması edilib və çox da gözəl, rahat və funksional otaqları var, əşya planlamasını olduqca ideal həyata keçirilib. Burada isə uşaq yataq otağı.
ikinci yataq otağı yerləşir. Buranı həm uşaq yataq otağı kimi, həm də əsas yataq otağı kimi də istifadə edə bilərsiniz. Yataq dəstləri dəyişilsə, çünki kifayət qədər geniş yataq otağıdır burada. Burada belə bir gömmə qarderobdan istifadə edilib, tam boyu yığılıb bu qarderob gördüyünüz kimi və 2 ədəd yataq dəsti. İkili yataqdan istifadə edilib. Əla rəng tonları seçilib yataq otaqlarında və bu otağında TV-nin çıxışı yataqlarla üzbəüz quraşdırılmış vəziyyətdədir. İndi isə mənzilin sanuzelini təqdim edəcəm sizə. Giriş qapısının yanında bir sanuzeli var mənzilin. İçkisiz bir proyektdir. Əla teksturalı qranitlərdən istifadə edilib. Divar isə bir unitaz yerləşdirilib. Böyük ölçülü, təxminən 1 metr ölçülü bir moydadır. Və giriş qapısının sağda belə bir divar içi aksesuarlarla duş hissə yerləşdirilib. Əlavə olaraq yaraşıq üçün bir nişada quraşdırılıb, içi gizli şapar işlənib. Hər şey öz qaydasındadır. Döşəmədə də tam olaraq aksesuar yerləşimi edilib. Belə, videonun əvvəlində mənzilin olduqca bazar dəyərindən ucuz və kifayət qədər münasib qiymətə təklif edildiyini qeyd eləmişdim. Mənzilimiz bir daha qeyd edirəm. Qarabağ küçəsində Heydərli mərkəzi yaxınlığında Təhsil Nazirliyinin arxa istiqamətində ideal bir ərazidə yerləşir. Nərmanov rayon ərazisidir bura və 4 metroya yaxın orta istiqamətlərdir. Həm Nərmanov, həm 28 may, həm Gənclik, həm də Xətai metrolarına yaxın piyada məsafələrdə olan bir ərazidir. Və belə bir ərazidə premium 12 mərtəbəli premium bir binada 3-cü mərtəbədə 98,5 kvadrat tam ölçüsü olan qanuni 3 otaqlı sənədi çıxarış olan bir mənzil təqdim edirdik. Mənzilimizə start olaraq təyin edilən qiymət 296.000 manatdır. Tam əşyalı və texnikalı qiymətidir bu. Mənzildə nə görürsünüzsə hamısı qiymətə daxildir. Qiymətdə real alıcılar üçün indirim nəzərdə tutulur. Mənzil haqqında məndən bu qədər. Biz izlədiyiniz üçün təşəkkür edirik. Arzuladığınız mənzillərə sahib olmanız diləyilə, hörmətlə, rəqəmləşir.